Ultrasəs dalğaları ilə beyin şişlərini yox etməyin mümkün olduğu sübut edilib. Türkiyəli neyrocərrah Tuğberk Özdəmirin beyin şişinin müalicəsində yeni texnologiyalardan istifadə edərək hazırladığı cihaz tibb aləmində həyəcan yaradıb. Tuğberk Özdəmirin yüksək intensiv ultrasəsin beyin şişinə təsirləri mövzusunda araşdırması tibb dünyasının nüfuzlu jurnalı European Review for Medical and Pharmacological Science-da dərc olunub. Doktor Özdəmir araşdırması ilə bağlı danışarkən qeyd edib ki, bu araşdırmaya əsasən ultrasəs dalğaları MRT cihazının altında xüsusi bucaq və dalğa uzunluğunda tətbiq edildikdə 1 mm-lik xəta ilə şiş hüceyrələrini məhv edə bilir. Beyin şişi olan bir xəstədən cərrahi yolla çıxarılan şişə ultrasəs dalğaları tətbiq olunur. Sonradan aparılan molekulyar müayinələrdə şiş yox olur. Doktor Tuğberk Özdəmirin hazırladığı cihaz hazırda Amerika Qida və Dərman İdarəsində təsdiq mərhələsindədir. Təsdiq prosesi müvəffəqiyyətlə tamamlandıqdan sonra cihazın klinik istifadəsi üçün lazımi araşdırmalara başlanılacaq.